Ağlama gözlerim. Artık ağlama. Kədəri özündən uzaq eləsən. Döndərmə gözümün yaşın siləsən. Mən dözə bilmirəm. Artık biləsən. Ağlama gözlerim. Artık ağlama. Sanki göydən yağır payız yağışı. Üstümə yağdırma sən bu qarışı. Nəyi həll edəcək axı göz yaşı? Ağlama gözlerim, artık ağlama. Gedən getmiş, artık dönmez geriye. Dərdim ağır, nə söyləyim hələyə. Bu sevginin rəhmi gəlməz kimsəyə. Ağlama gözlerim, artık ağlama. Birden bir şiirim olacak, nə biləydim. Nə biləydim, məhəbbətin qolunda can verəcək. Başımızın üstünə qara bulud çökəcək. Sənə bağçamızda əkdiyimiz gül çiçəyin yerinə hardan biləydim ki, qara tikan kolluqlar bitəcək. Mən hardan biləydim, taleyimə yağar payız yağışı. Axı sənsiz neyləyirəm bu baharı, bu qışı. Mən nədən biləydim, hardan biləydim. Məni dünyalar qədər sevib əzizləyənin üz döndərib gedəcək. Nə biləydim, məhəbbətin qolumda can verəcək. Bu sevgimiz öləcək. Axı nədən biləydim ki, bu məhəbbət yalan olub məni məhv eləyəcək. Bu arada mən bütün məzunlarımızı təbrik edirəm bugün son zəng münasibətilə. Bugün bütün məktəblərdə son zəng təbili çalınır. Amma son zəng təbili nəinki məktəblərdə bütün ürəklərdə çalınır. Məzun olan da, olmayan da, bəlkə illər öncə, bugün Mətay xanım elə şeylər danışdı ki, bəlkə də indi özün bir şagird kimi hiss edir ki, heç o vaxtın üstündən vaxt vədə keçməyib. Həqiqətən, çünki məktəb illəri çox qiymətli, çox dəyərli illərdir. Mən bütün müəllimlərimizi, müəllimlərimizi, mən bütün məzunlarımıza salamlayıram. Fərqi yoxdur, müəllim bizə dərs deyib və yaxud dərs deməyib, müəllim müəllimdir. Biz nəyəsə cəmiyyətdə, nəyəsə sahib oluruqsa, müəyyən bir, bəlli bir mövqə tuturuqsa, demək ki, bu müəllimlərimizin olurdu. Demək üstümüzdə zəhməti olan, bu hürmətli müəllimələrinizin uğurudur. Valla, haqqınızı halal edin. Həmişə də dilimizin əzbərisiz. Harada görürüksə, hansı tədbirdə, hansı məclisdə, yəqin ki, tamaşaçılarımız arasında elə müəllimələrimiz var. Onlar bilirlər, mən harada müəllimlər görürəmsə, hansı tədbirdə, hansı el şənliyində belə, onlara xüsusi bir nəzarət, xüsusi bir diqqət göstərirəm. Məkana xanım. İnansın, bəzən boğazım buluyur, onların yanında danışa bilmirəm. Niyə görə? Çünki biz onlardan öyrənmiş yaxı danışmaq. Bəli, Samir, amma təəssüflər olsun ki, indiki şagirdlərlə keçmiş şagirdlər arasında dağlar qədər fərq var. Fərq var mı? Bəli, çox var. Məsələn? Yəni, mən o fərqi onda görürəm ki, indiki şagirdlər müəllimi adi qarşısında elə bil ki, öz taytuşu hesab eləyir. Yəni, belə şeylərlə rastlaşanda inanın ki, adam dəhşətə gəlir. Yəni, bu şeyləri mən çox şahidə olmuşam. Mən hətta işləmişəm ki, müəllim gəlir, müəllimə gəlir, şagirdə sigari çəkir, nə biləm, tutuluyum da. Bəli, elə şeylər olur. İnan, biz o zamanlar elə düşünürdük ki, müəllimimiz haqqında. Evə gəlirdi, o şeyləri yaşayırdı, həyəcanı evdə də yaşayırdı. Birdən çörək yediyim yerdə fikirləşirdim, görəsən müəllimə çörək yeyirdə, görəsən müəllimə filan şey eləyir, filan şey eləyir. Başlayırdım özümlə müəlliməni müqayisə eləməyə. Yəni, bizdə belə bir hisslər var idi, müəllimə qarşı o qədər bizdə yəni ki, o hörmət var idi, o qədər, nə bilim, həmin şeyləri mən görmədim. Mənə bir sinət müəllimə vardı, Naridə xanım. Bir günlərinə olmuşdursa, getmişdim onlara, uşaq edim. Üçüncü, dördüncü sinif oxuyurdum.
gittim ben onu evde xörək pişirir. Özümə belə pis dərdirəmişdim ki, müəlliməni o geyimdə, nə bilim, o cür görmüşdüm. Hələ də o səhnə yadımdan çıxmır. İnanasın, bu günə qədər xatirimdədir ki, elə bilirdim ki, öz onun keyfi biraz yoxuydu evdə. İndi ola bilsin ya həyat yollaşma, ya nəysə belə elə bilim ki, ağlayıbdır. Bəzən. Bu günə qədər o səhnə yadımdan çıxmır, inanırsınız. Olur. Mənim varmı belə şagirdlərim? Yəni, belə şagirdlərimi çox təəssüflər olsun ki, amma zəmanə çox dəyişib. Yəni, həmin sevgi də yoxdur indi. Yəni, o vaxt bizim yaşadığımız o həyəcan dolu sevgi, o da yoxdur. Sevgi mektubları gəlirdi sizə. O vaxt ki, özüm sevgimlə müqayisə edirəm. Heç cür belə fikirləşə bilmirəm ki, yəni, belə sevgi olar indiki sevgi kimi. Yəni, nə bilim, onu mən sözlə heç cür deyə bilmirəm. Yəni, çox, zaman çox dəyişib, insanlar çox dəyişib. Yəni, bu dəqiqə, sevgi mən deyərdim ki, bu dəqiqə yoxdur. Yoxdur. Yoxdur, bəli. Sadəcə yoxdur. Öyrəşmək var. Sadəcə öyrəşmək var. Dostluq olur, dostluqdan sonra öyrəşirlər, başlayırlar ailə qurmağa və bir müddətdən sonra ailə başlayır dağılmağa. Bu da hamısı onun nəticəsidir ki, sevgi insan, yoxdur. Bəli, sevgi yoxdur. İnsan özün sevgidə dönə-dönə, yəni yoxlamalıdır. Hər tərəfli yoxlamalıdır ki, mən bu sevgiyə hazıram mı? Mən bu sevgini yaşada biləcəyəm mi? Amma indiki cavanlarımız çox-çox heyiflər olsun ki... Bax, o tələbəlik illərindəki sevgidən sonra, mənim qarşımıza başqa bir sevgi çıxdı mı? Çıxdı, amma Samir, inan ki, mən inanmıram heç kimin. Mən ona görə deyirəm ki, indi sevgi yoxdur. İnana bilmirəm. Yəni, haradasa hiss eləyirsən ki, kimsə səndən istifadə eləmək istəyir. Burada sevgi görmürəm axı. Yəni, biz şairədir, bu... Mən özüm şairə olduğum üçün, yəni... Bu şeyləri daha çox hiss eləyirəm insanlarda, yəni... Ola bilər birinci dəfə, ikinci dəfə o insanı tanıya bilmərəm. Amma getdikcə o insanın iç dünyasını başlayıram elə bir ki, müqayisə eləməyə. Bu harada belə olmalıdır, niyə belə oldu? Yəni bu şeyləri müqayisə elədikcə görürəm ki, bu insanın içində sevgi deyil. Tam başqa bir hisslərdir. Amma onu sevgi deyib dilinə gətirir. Hər zaman deyirəm ki, heç zaman sevib sevmədiyiz insana, səni sevirəm deyib onu bərbəxt eləməyin. Həmişə fikirləşin ki, o söz hansısa bir insanın taleyini həll eləyir. Yəni, o insanı siz bir insanın üzünü güldürə bilmirsənsə, onun gözlərinə, yəni üzünə sevinç bəxş eləyə bilmirsənsə, heç olmasa onun gözlərinə yaş bəxş eləmə. Mən hər zaman bunu deyirəm. Güzel sözlərdir. Hər zaman çalışmaq lazımdır ki... Mədən xanım, sizə aradan vaxtımız sona çatır. Yormadım ki sizi. Xeyr, xeyr, çox xoş oldu. Yəni, ürəyimi... İnan ki, bəlkə mən heç bir zaman, heç bir yerdə demədiyim sözləri bugün burada. Yəni, dostlarım üçün söylədim. Məsələ, təşəkkür edin. Mədən xanım, mənim üçün hədiyə də gətirib, deyəm. Bəli. İndi gördüm. Zəhmət olmasa, çox gözəl bir parfüm gətirib mənim üçün. Təşəkkür edirəm sizə. Kitablar da gəlir.